Siz iblisin cəmiyyəti necə idarə etdiyini bilirsiniz? O çox effektiv iki metoddan istifadə edir. 1. Düşüncələrin idarə edilməsi. Yəni sizin düşünmə prosesiniz, davranışlarınız, emosiyalarınız və qərarlarınız psixoloji, fiziki və paranormal metodlardan istifadə edilərək idarə edilir. Eyni zamanda bununla bir insanın tənqidi və müstəqil düşünmə qabiliyyəti də zəiflədilir. Və nəticədə bu insanlara yeni və arzu edilməyən düşüncə və ideyalar təlqin edildikdə bunları asanlıqla qəbul edirlər. Daha sonra onların davranışları, dəyərləri və inancları dəyişməyə başlayır. Günümüzdə hibrid qardaşlıqlar və ya digər adı ilə Illuminati kimi tanınan, dırnaq arası aydınlanmış insanlar var. Transmilli korporasiyaları, dövlətləri, bank sistemlərini, cəmiyyəti yönləndirən, onları diktə edən bütün hər şeyi idarə edənlər məhz bunlardır. Dünya əhalisinə nisbətdə bu insanların sayı çox azdır. Tək bir məqsədləri var. O da insanları düşüncə olaraq kölələşdirmək, həbs etməkdir. Beləliklə, çox az sayıda insan bütün toplumu idarə edə bilər. Çox əvvəllərdən artıq bizləri müəyyən şeylər üçün, yəni düşüncələrimizi müəyyən şeylər üçün hazırlayırdılar. Heç bir şey təsadüfən, bir dəfə olmur. Biz, heç nədən xəbər olmayan insanlar da ətrafımıza baxıb nə baş verdiyini başa düşməyə çalışırıq. Və görürük ki, hər şey tək dünya dövləti sisteminə doğru gedir. Ölkələri və dövlətləri idarə etmək üçün siyasi düşüncələrin kontrol və manipulyasiya edilməsi masonların istifadə etdiyi ən önəmli silahlardandır. Masonların əsas planı kütlələri, hazırladıqları gündəm ilə məşğul etməkdir. Onların planları üçün ən böyük təhlükə isə sərbəst düşünə bilən zihinlərdir. Bu təhlükənin qarşısını almaq üçün və öz planlarına çatmaq üçün masonların etməli olduğu şey isə həyatın bütün sahələrini idarə etməkdir. Sizin həyatınızı idarə etmək. 2. Cəmiyyətin segmentasiyası. İqtisadiyyatda market segmentasiyası termini var. Mənası da cəmiyyəti segmentlərə və ya qruplara bölməkdir. Bu proses zamanı müxtəlif faktorlar nəzərə alınır. Hazırlanan qruplar ortaq göstəriciləri olan və marketing strategiyalarına eyni cür reaksiyalar göstərən müştərilərdən ibarət olur. Bu müştərilərin maraq, tələb və ya yer kimi ortaq xüsusiyyətləri olur. Bu prosesin tamamilə eynisi bugün bizim cəmiyyətimizdə də var. Elit kütlələr cəmiyyəti qruplara bölür və hər qrup üçün ona xas proqramlar hazırlayır. Bu qruplaşdırma prosesi insanların fərqliliklərinə, cinslərinə, yaşlarına, həyat standartlarına, milliyyətlərinə, ölkələrinə, ehtiyaclarına, maraqlarına və başa düşmə səviyyələrinə görə aparılır. Nəticə olaraq cəmiyyət qruplara bölünür və idarə edilir. İstifadə edilən silah isə sizin evlərinizin içindədir, hətta cibinizdədir. Hər şeyin bir səbəbi var. Təhsilin effektsiz olmasının bir səbəbi var. Və bu gedişlə də həmişə belə olacaq. Daha yaxşı olmaq ehtimalı yoxdur. Ona görə də boşuna axtarış etməyin. Əlinizdə olanla kifayətlənin. Çünki bu ölkənin sahibləri təhsilin yaxşı olmasını istəmirlər. Həqiqi sahiblərdən danışıram. Böyük, zəngin və həqiqi sahiblər. Hər şeyi onlar idarə edir, önəmli qərarlar verir. Siyasətçiləri demirəm, onları boş verin. Onlar çox önəmsizdirlər. Ciddi bir rolları yoxdur. Siyasətçilər var, çünki sizi azad olduğunuza inandırmaq lazımdır. Əslində isə azad deyilsiniz. Heç bir seçim şansınız yoxdur, çünki sizin sahibləriniz var. Siz onların mülküsünüz, hər şey onlarındır. Önəmli əraziləri onlar sahib olur. Korporasiyaların sahibi və idarəçisi onlardır. Çox əvvəldən artıq onlar ABŞ senatını, kongresi, dövlət binasını, şəhər bələdiyələrini, hakimləri alıb ciblərinə qoyublar. Və bütün böyük media şirkətləri onlarındır. Siz eşitdiyiniz bütün xəbərlər və informasiyalar onlar tərəfindən idarə olunur. Bütün bunlar üçün milyardlarla dollar xərcləyirlər. Həqiqətlər çox ağırdır. Divarları olan bir dünyada yaşayırıq və bu divarlar da silahlı adamlar tərəfindən qorunmalıdır. Mason sistemi haqqında danışan insanlar görürük. Illuminati, beynəlxalq banklar, siyonistlər, yad planetlilər, hətta satanist qruplar ortaya çıxır. Yeni dövrə aid olan dinlər. Bu cür şeylər ortaya çıxır və sonda biz nə görürük?
Görürük ki, bu insanlar xüsusi bir qüvvəyə ibadət edirlər. Bu qrupların ən yuxarı mərtəbəsində olanlara baxsanız, görəcəksiniz ki, onlar ibadət edirlər. Lakin bu ibadət Allah olan ibadət deyil. Bu ibadət Musanın, İsanın ya da Muhammedin Rabbin olan bir ibadət deyil. Bu ayrı bir qüvvədir və onlar bu qüvvəyə ibadət edirlər. Bu qüvvə üçün çalışır və ondan güc alırlar. Allah bizlərə deyir, Şeytan yu'idukum al-faqa və ya'murukum bil-fahşa. O sizi kasıblıqla qorxudacaq və sizə əxlaqsızlığı, pozğunçuluğu əmr edəcək. Bəli, bunları əmr edəcək sizə. Və biz müəyyən mövzular görürük. Bu mövzular düşüncələrimizə yerləşdirilir. Beynəlxalq sistemlərə baxdıqda nə görürük? Bu sistemlərin təməlində nə var? Yoxsulluq qorxusu, pislik, pozğunluq. Önümüzə çıxarılan kateqoriyalara bir baxın. Gedin kinolara bir baxın. Kinoların yarısında qəhrəmanlar hamısı kriminal insanlardır. Oğrular, banditlər artıq qəhrəman kimi göstərilir. İnsanlar, xüsusən də gənclər bu insanlara pərəstiş edirlər. Musiqiyə bir baxın. Gənc nəslin dinlədiyi musiqiyə və o musiqilərdəki anarxik ifadələrə baxın. Dünyaya bir baxın. Əxlaqsızlıq. Bu əxlaqsızlığı kinolarda, verilişlərdə görəcəksiniz. Özünə müsəlman deyən insanlar belə bunlara baxır. Xüsusən də xanımlar, reality şovlara, bənzər verilişlərə baxırlar. Kim kimin qonşusu ilə münasibət qurdu və s. kimi şeylər izləyirlər. Hətta onlar bu verilişləri yükləyirlər ki, evə gələndə yenidən izləsinlər. Düşüncələrin idarə edilməsi prosesi hər yerdədir. Məktəbdə, universitetdə, mediada, siyasətdə. Bu proses müəyyən təşkilatlar tərəfindən, məsələn, CNN, BBC, FIFA, NASA, National Geographic, musiqi sənayesi, bank sistemi tərəfindən həyata keçirilir. Hansı ki, bu şirkətlər də elit kütlələr, Illuminati və digər gizli təşkilatlar tərəfindən idarə edilir. Sizə qarşı istifadə etdikləri silahlar isə elə sizin evinizin içərisindədir. Bunlarla sizi və uşaqlarınızı əyləndirirlər. Lakin yavaş-yavaş öz istəklərini sizə təlqin edirlər. Baxın görün, onlar əxlaqı və cəmiyyəti məhv edib, insanları özlərindən necə asılı vəziyyətə salırlar.
Ne hakkında danıştığımı bilirsen? Matrix. Onun ne olduğunu bilmek istəyirsən? Matrix hər yerdədir. Bizim ətrafımızdadır. Hətta hal-hazırda bu otaqda belə. Pəncərədən çölə baxanda ya da televizorunu açanda onu görə bilərsən. İşə getdiyin zaman onu hiss edə bilərsən. Kilsəyə gedəndə, vergilərini ödəyəndə, Matrix sənin gözlərinin önünə sərilmiş dünyadır. Bununla da sən kör olub həqiqətləri görmürsən. Hansı həqiqətlər? Sən bir köləsən. Bax, budur həqiqət. Digər hər kəs kimi sən də doğulub bir köləliyin içinə düşmüsən. Bir zindanın içinə düşmüsən. Nə iyi hiss edə bilirsən, nə dad, nə də ki toxuna bilirsən. Bu zindan sənin düşüncələrin, zehnin üçün hazırlanıb. Zehninizi açın. İcazə verməyin ki, düşüncənizi ələ keçirsinlər.